Siyazen dadlı toyuqların baş sponsorluğu ilə Nuşi Can başladı. Salam, sabahınız xeyir olsun, əziz tamaşaçılar. Həqiqətən də Siyazan dadlı toyuqların baş sponsorluğu ilə Nuşican proqramı həftə içi 5 gün efirdədir. Bu gün həftənin 4-cü günüdə, artıq 3-cü gündür ki, üzümüz gülmür. Həqiqətən də üzümüz gülmür. 3-cü gündə həqiqətən də nələr çəkirlərsə türk qardaşlarımız, bacılarımız orada. Bax, biz də onların halına yanırıq. Həqiqətən də bu belədir. Özünüz bilir ki, Nuşican proqramı həqiqətən də bir şov xarakteri daşıyırdı. Amma ona baxmayaraq, təbii ki, bir üzümüz gülür, bir üzümüz kədərlidir. Biz sizinlə bərabər həftənin 4-cü günü, fevral ayının 9-u, artıq saatlarımız 11-in yarısını göstərir. Artıq 72 saatdan çoxdur ki, o hadisə orada baş verib, həqiqətən də zəlzələ baş verib, həqiqətən də mən sizə bir söz deyim ki, artıq doğrudan da Azərbaycan xalqı, doğrudan da nə qədər müdrik xalqdır ki, axır biz bunu dünəndən görürük ki, insanlar nəyləri varsa, nəyləri varsa, həqiqətən də səfərbər olubsa, olublar, öz evlərindən nələr çıxardırlar. Hətta dünən bir şeyi açıqlayayım ki, həmən o saytlara mənim qızım da, evladım da, demirəm məbləğini nədirsə, nə deyirsə, gördüm məbləğ göndərir, deyirəm hara göndərirsən, deyir biz, ay papa, o hadisə ilə bağlı. Ona görə bilirəm ki, evlərdə insanlar, axımlar, hər bir kəs ora yardım edirlərsə, həqiqətən də biz Azərbaycan xalqı, türk, həqiqətən də biz müdürük xalqı, tək insanlar səfərbər olmayıb. Dövlətin bütün strukturları həqiqətən də səfərbər olub. Fövqəladə Hallar Nazirliyinin 150-dən çox, 750-dən çox əməkdaşı hal-hazırda, bax, oradadır, həqiqətən də. Səhra xəstəxanaları oradadır, səhra yeməkxanalar oradadır, çadırlar oradadır, həqiqətən də. Bir çox bilmədiyimiz xidmətləri artıq Fövqəladə Hallar Nazirliyi orada göstərir. Bundan başqa, maşallah, dövlət neft şirkəti Soqar, orada zəlzələ zonasında olan bütün texnikaları, həqiqətən də yanacaqları, yanacağını pulsuz təmin edir. Mən dünənlərdə gördüm, yeri gəlmişkən Heydər Əliyev fondu, bax, yardımlar toplayır hal-hazırda orada. Özləri də böyük bir pay, bir çox həqiqətən də çarpaylar, döşəklər, yorğanlar, isti paltarlar, həqiqətən də devlətimiz sağ olsun, Heydər Əliyev fondu sağ olsun, bütün qidaları ora göndərirlər. Amma yenə qeyd edirəm ki, artıq tamaşaçılar, yəni bizim Azərbaycan xalqı da yəni bunu gördük ki, həqiqətən də nələrdən çıxırlar. Türkiyə Azərbaycan Dayanışma Dərneyi. Hal-hazırda onlar da Tbilisi prospektində Əl oyun, Heydər Əliyev adına Əl oyunları sarayının yanında. Onlar orada səfərbər olublar hal-hazırda. Yəni, biz bunu artıq dünəndən görürük. Yəni, insanlar böyük axımdır ki, evlərindən hər bir şey, azıqələr mi deyim, nə bilim, pal-paltar mı deyim. Hətta bizim akademik musiqili teatrı dünənləri Vidadi Zavdrupamız yazmışdı ki, kimin nəyə imkanı varsa bizim o saytda, yəni nəyi varsa imkan dairəsində aktyorlara, təbii ki, səliqəli əşyalar, onları göndərin. Bilirəm ki, hal-hazırda teatrda bu fəaliyyətdə də bu işlə bərabərdir. Anladığımız qədər, bu dəqiqə hal-hazırda ən çox ehtiyacı olan elektrik sobalarıdır, qızdırıcılardır və bu qidalar həqiqətən və quru qidalar, məsələn, lobya mı deyim, konserv mi deyim, düyü mü deyim, yəni, bax, belə bu şeylərdir ki, bir də uşaqların uşaq bezləri həqiqətən də salfetlər mi deyim, nələr mi deyim, bunlara gigiyen üçün lazım olan bir çox şeylərdir ki, bunları göndərmək lazımdır. Və bir çox şirkətlər həqiqətən də artıq bu iyanələrə qoşulublar, bu yardımlara qoşulublar. O cümlədən bizim sponsorlarımız da sağ olsun ki, bax, həm yeri gəlmişkən bu harikanı mı qeyd edeyim, istehsal edən un makaron bu şirkət var, həqiqətən də
Eyni zamanda təşəkkür edirəm, bilirəm ki, harika, maşallah, bilirəm ki, böyük bir şirkətlə bağlı məhsullar istehsal edib və iyanələr göndərib ora. Eyni zamanda həm Oba Marketimiz sağ olsun ki, böyük bir şirkətin həqiqətən də bir hissəsidir ki, o şirkətdən də çox böyük yardımlar gedir ora. Təşəkkür edirəm sponsorlarımıza. Həmçində bizim baş sponsorumuz Siyəzən Dadlı Toyuqlarıdır ki, təşəkkür edirəm oranın rəhbəriyi də sağ olsun ki, bu yanələrdə birbaşa iştirak edir. Bu yardımlarda birbaşa iştirak edirlər həqiqətən də. Lazım gəlsə, bayaqları mənim ürəyimə yaxın indi qeyd edəcəyəm. Bayaqdan təqdim eləmirəm onu. Hüseyn Mərdanzadə, bizim peşəkar aşbazımız bizimlə bərabərdir. Onun da bir təklifi var, o təklifi də birazdan eşidəcək. Hüseyn, əvvəla xoş gördük səni. Sabahınız xeyir olsun, əmək. Şükür bugünümüzə. Təbii ki, bugün yəni, qardaş ölkə Türkiyə dəstək olaraq hamımız səfərbər olmuşuq. Həqiqətən elədir, kimi. Həqiqətən. Yəni, hər öz sahəsində nələrsə çalışır ki, eləsin. Mən də öz sahəmdə yenə də təklifimi buradan efir vasitəsilə deyirəm. Bir aşbaz olaraq, yəni mən də bir könüllü olaraq ora qatılmaq istəyirəm. Hər hansı bir şirkət, dövlət qurumu varsa, mən də könüllü orada gedib, yəni bu dəqiqə hamısı əli yalındı, çadırlarda da, hava soyuqdur. Yəni mən də öz tərəfimdən gedib orada bir aşbaz kimi öz köməkliyimi etməyə hazıram. Yəni bugün də öz çağırışımı da bu tərəfdən eləyirəm. Və bəzi aşbaz yoldaşlarımız da var ki, qatılmaq istəyirlər ona. Üzr istəyirəm, sözü kesim toylarda. Sən yeri gəlmişkən 1500 insanlar üçün, işçilər üçün yemək hazırlayan insansa, sən kimi insanlara həqiqətən də bu dəqiqə, peşəkarlara həqiqətən də orada inanıram ki, ehtiyac var. Çox böyük məmnuniyyətlə, mən həmin belə bir aksiya olsa, mən bu aksiyaya qoşularam. Yəni, heç bir təmənnasız. Çünki həmişə türk qardaşlarımız bizim yanımızda olublar, heç bir təmənnasız. Yəni, biz də bunların dar günündə, yəni, onların yanında olmalıyıq. Bu, həqiqətən də doğrudan qürur vericidir. Yəni, birinci gündən çağırış olanda mən də yol üstü keçirdim. Gördüm ki, nə qədər ümumiyyətlə bizim uşaqdan tutmuş böyüyə kimi o yanələri gətirirlər, o yardımları gətirirlər. İstər isti pal-paltar olsun, istər döşək olsun, istər ərzaq nemətləri olsun. Yəni, çox qürur verici oldu mənim üçün. Yəni, bugün biz əslində axşam isti yerimizə girib yatırıqsa, bir anlıq yəni, mənim gözümdən önündən keçir o çadırda olan körpələr, uşaqlar, o binaların altında qalan ailələr gözümün önündən keçir bir anlığa ki, mən bu dəqiqə isti yerimdəyəm, amma onlar bu dəqiqə dağıntılar altındadırlar, kömək gözləyirlər. İnşallah ki, Allah böyüdü, Allah səbri versin türk millətinə, türk dünyasına. İnşallah ki, itkilər az olar, itkilərin sayı az olar. Yəni, biz də əlimizdən gələni, ölkə, yəni ki, dost-qardaş ölkə olaraq, biz də əlimizdən gələni vətəndaş olaraq edirik və çalışırıq buna görə. Ən sıx saatlar deyə bu dəqiqə, həqiqətən də kritik saatlardır ki, yəni, oradan həqiqətən də neçə gündür ki, oradadırlar, dağıntılar altında, zarafat duyur, adam 5 dəqiqə yorğanın altında qalanda bağrı çatdırır. Təbii ki, təbii ki, istər-istəməz. Nə yeməyi var orada, həqiqətən də, nəsəl, üstəlik soyuq da bir tərəfdən, həqiqətən də. Biraz böyük insanlar buna dözümlü olur, amma kiçik uşaqlar, kiçik az yaşlı uşaqlar, mən dünən də gördüm, 2 aylıq körpədir orada, 2 aylıq körpədir. Artıq 56-58 saatdan sonra onu xilas ediblər. Bizim də Fövqəladə Hallar Nazirliyinin komandası çox çapa göstərir. Yəni, bir var ki, elə belə iş xətrinə gedəsən olar. Amma mən görürəm ki, o körpələri çıxartdıqda necə göz yaşları axıdırlar olar. Yəni, çox rəhimli xalq, doğrudan da rəhimli xalq. Elədir, iki gündür geri gəlmişkən Gülara xanım Kərimova və Sara xanım Müzəffər həqiqətən də iki gündür burada ehsan süfrəsi kimi burada hazırlayırlar. İnanın ki, biz eyni zamanda bax, Tərlandı, mənəm operatorlarımız, Cabirdir, Yadigardır, səs rejissorumuz. Burada biz o yeməyi də təsəvvür edin ki, biz çəkinə-çəkinə biz. Amma biz yəni bunu biraz ağzımıza qoymağa üzr istəyirəm. Onu utanırıq ki, yəni dadına baxmağa ehsanı pişiririk həqiqətən də. Biz efirdə hiss eləmişsiniz ki, yəqin ki, mən dadına da baxmıram. Efirdən sonra biz çalışırıq ki, onu biraz yüngül olsa, ehsan da olsa, biraz ondan dadaq, həqiqətən də insanlara paylaşaq ki, bax, həqiqətən də belədir. Dualarımızı eləyək, əziz tamaşaçılar, təbii ki, dualarımızı eləyək. Dünənləri 5 yaşlı uşaq həqiqətən də o dağıntılar altından, oradan çıxandan sonra mən gördüm ki, uşaq necə titriyirdi, əlləri ağappaq idi. Və özü də deyirdi ki, əllərim ağappaqdır soyuqdan, həqiqətən də. Uşaq heç anlamırdı ki, həqiqətən ki, haradadır, fikirləşirdi ki, evimə getmək istəyirəm, mən haradayam.
O bilmirdi. Həqiqətən də inanın ki, danışıram, tüklərim də biz olur həqiqətən də. O heç bilmirdi ki, ya evindədir, ya ev dağılıb həqiqətən də. Dünən ondan sonra balaca bir körpə uşağı çıxartdılar. Bilmirəm, 8 aylıq idi, 6 aylıq idi uşağı çıxartdılar. Nə bilim, Allaha qurban olum. Allah bu imtihandan da sınadı bizdə inşallah. Tək səhər salamat, orada tapıntılar var, tapıntılar çıxsın, uşaqlar var, insanlar var, salamatlıqla çıxsınlar. Yeri gəlmişkən bugün bizim sponsorlarımız sağ olsunlar, onların sayəsində yenə də üçüncü gündür ki, artıq biz ardı-ardıqca biz ehsan süfrəsi hazırlayırıq burada Space kanalında, Nuşucan proqramında. Odur ki, buradan bir daha üzümü tuturam insanlara, hətta dünənləri ölkə başçımız, cənab prezident İlham Əliyev cənabları bilirsiniz ki, Türkiyə səfirliyinə getdi. Oradan öz yəni fikirlərini söylədi. Həqiqətən də biz müdrik xalqıq, cənab prezidentimiz vurguladı. Qardaş Türkiyə haradadır, dedi, biz də onun yanındayıq. Həqiqətən də bax, belə də olmalıdır. Dostluq, qardaşlıq Türkiyə ilə bərabərdir. Bizə çox insanlar yazırlar. Bizə yazırlar ki, Çingiz müəllim, hər zaman pozitivsiz, amma hiss elədik ki, sizi həqiqətən də sizin patriot olduğunuzu bir daha hiss elədik ki, yəni bu simavuzda var. Həqiqətən də elədi. Ona görə mən demək istəyirəm ki, ağlayanla ağlayırıq, gülənlə gülürük. Qardaş Türkiyə, hər zaman qardaş Türkiyənin yanındayıq. Çünki biz 44 günlük müharibədə gördük ki, qardaş Türkiyə bizim necə yanımızdaydı. Bunu yaddan çıxarmaq olmaz. Bugün də Hüseyin Mərdanzadə bir ehsan süfrəsi eləyəcək burada Space kanalında həqiqətən də. Maşallah, günü-gündən inkişaf eləyən Azərbaycanımıza eşq olsun. Günü-gündən bir daha deyirəm, qardaş Türkiyə keçmiş olsun inşallah. Başımız yox, başımız sağ olsun deyirəm. Mən hər zaman verilişi başlayanda xüsusilə şəhid valideynlərini qeyd eləyirdim. Bir anlığa inanın ki, başımı o qədər itirmişəm, amma inanın, buradan bir daha müraciət edirəm. Əziz şəhid valideynləri, sizin qarşınızda baş əyirəm. Gözünüzün yaşına qurban olun. Nə bilim, biləsiniz ki, o şəhidlər tək sizin evinizdən yox. Bütün Azərbaycan xalqının evindən çıxıb. Bizim daimi tamaşaçılarımız var, qazilərimiz var ki, bizə yazırlar, Nurlanım var, Rəşad var. Həqiqətən də yazırlar ki, Çingiz əmi, sınmayın, sönmayın, biz yanınızdayıq, biz qardaş Türkiyənin yanındayıq. Mən buradan bütün qazilərimizi salamlayıram. Dünən yeri gəlmişkən, bir qazimizin videosu yayılmışdı. Bir əli yoxdur qazimizin. O tək əli ilə yardım gətirmişdi. Siz təsəvvür edirsiniz. Həqiqətən də bu insanın necə böyük ürəyi olmalıdır. Bax, dünənləri şəhid anası yeri gəlmişkən mənə zəng elədi ki, Çingiz müəllim, bizdə müəyyən əşyalar, müəyyən şeylər var ki, həqiqətən də onları aparıb yardım eləmişik. Belə şəhid valideynləri də var. Bir çox qazilər həqiqətən də Heydər Əliyev adına əl oyunları sarayında, hətta idman sarayında gediblər həqiqətən də o yardımları qutulara yerləşdiriblər. Bunu da sizə xatırladım. Bir, gücümüz çatmır Türkiyəyə getməyə, dağıntılara kömək eləməyə. Çünki həqiqətən də can o can deyir, əzidlər, vuruldular. Amma canlarının yarısını döyüşdə qoyan qazilərdir ki, amma burada bu köməyi bizim qazilər bu günlərdə eləyirlər həqiqətən də. Təşəkkür edirəm mən sizə, bağrıma basıram sizi. Vallah billah, yenə deyirəm ki, Allah səbir versin bizə. Dünən Əmrəmizlə danışdıq, bizim Türk qardaşımız, Türk balamız Əmrənlə dünənləri. Ona da müəyyən fikirlərimizi söylədik. Əmrə bizim əzizimizdir, hər zaman bizim mətbəximizdə olur. Ailəsi ilə burada bərabərdir. Bilirəm ki, onun da orada ailəsi ilə bağlı müəyyən problemlər var. Özü dedi ki, dağıntı altında hələ qalanımız var. Tez bir zamanda inşallah Allahın izni ilə sadəcə dualarımızı eləyək ki, o insanlar oradan çıxa bilsinlər. Vallahi, bir də Allahın möcüzəsi təbii ki, 72 saat ümumiyyətlə bir insanın vaxtı ki, orada acazına, susuzuna, nəsə təsəvvürün insan oturur çörək yeməyəndə ev şəraitində, acazına haradasa fikirləşirsən ki, bu birazdan nəsə olacaq buna. Amma o soyuqda, o boranın altında, o çovğunun altında həqiqətən də o ağırlıqda qalan biraz çox çətindir. Telefon xəttində tamaşaçımız var, veterinardır. Bir təklifi var həqiqətən də, onu birazdan eşidəcək Allahın köməkliyi ilə. Bu zəlzədə dedik ki, tək insanlar yox, həm də kadrlarda gördük ki, bizim o küçük dostlarımız, itlər, pişiklər, həqiqətən də öz ev heyvanları, onlar da əziyyət çəkib, onlardan da dağıntılar altında yaralılar var.
İndi bizim tamaşaçının bir təklifi var. Qoy zəng eləsin, yəni zəng eləyib artıq bizə onu eşidək görək təklifləri nədən gedir. Və ondan sonra da təbii ki, telefonları bilənlər bilir, bilməyənlərin də yadına istəyirəm. Salım ki, birazdan qonağımızla danışandan sonra da efirindən xahiş edirəm. Həm Instagram səhifəmi, həm də telefonları mütləq efirə gətirsinlər. Ola bilsin ki, kiminsə maraqlı təklifləri varsa köməklə bağlı bizə zəng eləyib öz fikirlərinizi bizlə bərabər bölüşdürün. Telefon xəttində hazırda bizim tamaşaçı var. Salam beləkim. Salam. Eşidirik sizi. Buyurun. Salam beləkim. Mən Baytar həkimiyəm. Səfərli Rəsul Məcidoğlu. Bakı Şəhər Baytarlıq İdarəsində Xətai Nizami rayonunda hal-hazırda baytarlıq xidmətləri göstərirəm. Buyurun. Demək, bizdə mən baxıram burada ancaq insanların xilas etməsi, bəli, o da lazımdır, vacib məsələdir. Ancaq bizim faunamız, floramız da orada çorlanır. Demək, burada biz baytarlıq olaraq, orada kənd təsərrüfatı heyvanları, onlar itlərdir, pişiklərdir və digər başqa bir heyvanlar var. Onlara da baytarlıq yardımları lazımdırsa, mən bir təklif verən bir 35 il ixtisas sahibi olaraq, 35 il işlədiyim bir insan kimi, baytar həkimi kimi, xahiş edirəm bizim də təşkilatlarımızı nəzərə alaraq, əgər lazımdırsa Türk qardaşlarımızın, özləri ilə insanlar məşğul olur, ancaq heyvanları ilə baytarlıq təbabəti lazımdırsa orada biz də getməyə hazırıq. Belə bir təklif edirəm ki, lazımdırsa biz də gedib orada öz Türk qardaşlarımıza əlimizdən gələn köməkliyi eləmək istəyirik. Allah köməyiniz olsun, çox sağ olun, minnətdaram sizə. Mən də sizdən bir telefonunuzu da imkan olsa alacağım. Quranda belə bir ayə var, həqiqətən də sizdən zəiflər sizə əmanətdir. Həqiqətən də bu... O heyvanlar üçündür, o canlılar üçündür, həqiqətən də biz insanlara əmanətdir. İmkanınız varsa, müəllim zəhmət olmasa telefonumuzu qeyd edin. Ola bilsin ki... Telefonum 070... Bir dəqiqə, 070, aha. 316... 316... 95-45... 95-45... Bir də 099... Aha. Bu da din nömrədir, 316... Aha. 95-45. Başqa nömrə də deyim, sim nömrəm də var. Kifayətdir, çox sağ olun. Yəqin ki, eşidənlər oldu sizi. Ola bilsin ki, biz birazdan nömrələr paylaşacağıq təbii ki. O nömrələrə də əlavə qoyarıq inşallah oraq. Təbii ki, koordinasiya mərkəzidir. Təbii ki, insanlar ola bilsin ki, sizə də zəng elədilər, sizə ehtiyac oldu. Minnətdaram. Ehtiyac olsa, mən müsəlləf əskərəm. Bizim ulum öndərimiz dedi ki, mən də müsəlləf əskərəm. Bəli, on sözünü start gətirərək deyirəm, mən müsəlləf əskərəm. Türk qardaşlarımıza getməyə, kömək eləməyə hazıram. Təşəkkür edirəm, təşəkkür edirəm. Hər bir Azərbaycanlının borcudur. Çox sağ olun ki, siz də bir Azərbaycanlı vətəndaşı kimi öz fikirlərinizi söyləyirsiniz. Minnətdaram sizə. Çox sağ olun, təşəkkür edirəm. Zəngünüzə görə ola bilsin ki, hal-hazırda siz nömrələri qeyd elədiniz və sizi də eşitdilər. Kimlərsə sizə bu məqamda, bu saatda ola bilsin ki, hətta ola bilər efirdən sonra da hər bir kəs sizə zəng eləyə bilər. Belə əziz tamaşaçılar, bir daha qeyd edirəm. Bu günləri cümə axşamıdır, yeri gəlmişkən. Hər bir üzrə minnətdarımı bildirəm bu cümə axşamı da tezliklə orada azad olsun bizim türk bacı qardaşlarımız. Verilişimizin baş sponsoru mən Siyazən dadlı toyuqlarına dərin təşəkkürümü bildirirəm. Çünki doğrudan da bugün məsuliyyətli biz efirə çıxırıqsa, onların sayəsində həqiqətən də efirə çıxırıq. Siyazən dadlı toyuqları 1984-cü ildən bəri ağzınızın dadına uyğun məhsullar istehsal edir. İstehsal prosesində keyfiyyət, gigiyena qaydaları və üzü qibləyə halal kəsim normalarına xüsusi diqqət göstərdiyi üçün illərdir ki, hər kəsin sevimlisidir. Siyazən dadlı toyuqları keyfiyyət üzrə sertifikata, kəsim prosesində standartlara və halallıq üzrə hər il yenilənən sertifikatlara sahibdir. Yeməklərinizin əvəz olunmaz dadı təbii ki, Siyazən dadlı toyuqlarıdır. Oba marketimizə dərin təşəkkürümü bildirirəm. Həqiqətən də Oba marketlər bilirsiniz ki, çox böyük endirimlər var hal-hazırda. İndi də Oba marketdən mütləq istifadə edin. Gedin Obaya, həqiqətən də mən Nuşucan proqramında bunu qeyd edirəm. Çox maraqlı endirimlər var bütün nemətlərdə. Hər bir üz bu endirimlərdən yararlanmaq istəyirsinizsə, məhz Oba marketə üz tutun. Sağ olsun bizim bu məqamda Obamız. Harika un və makaron sponsorumuza dərin təşəkkürümü bildirirəm. Həqiqətən də
Harika un ve makaronları, həqiqətən də çeşitleri bol, paketleri güzel. Həqiqətən də bir balaca sevgi qatırsan yemeyvə və harika olur yemeklərində. Odur ki, mən təşəkkür edirəm həqiqətən də un və harika makaronlarına, bizim sponsorlarımıza, biz onların sayesinde Nuşican programı efirdədir və hətta bizim türk qardaşlarımıza da, bacılarımıza da öz yardımlarını edirlər. Bugünləri yeri gəlmişkən Hüseyin Mərdanzadə, bizim aşbazımız 3-cü gündür ki, artıq biz Space kanalında ehsan süfrələri veririk. Türk bacı qardaşlarımız üçün orada həqiqətən də insanlar bilməlidir. Biz ağlayanla ağlayırıq, gülənlə gülürüksə və bir daha buradan vurğulayıram. Çox insanlar yazırlar mənə ki, biz birazdan yavaş yavaş reklamlara çıxırıq, amma reklamlardan sonra hemen yenə sizlə bərabərik. Bizdən ayrılmayın, kanalı çevirmeyin. Nuşi Can deyirəm, Azərbaycan. Başı sağ olsun və başımız sağ olsun, qardaş Türkiyə. Reklamlar, buyurun Space kanalında. Sizin dadlı toyuqların baş sponsorluğu ilə Nuşi Can reklamlardan sonra davam edəcək. Reklamlardan sonra Nuşi Can programı efirdədir Space kanalında. Həqiqətən də bilirəm, bu saatda, bu çağda bizi izləyən insanlar çoxdur. Artıq bu reyting cədvəllərindən də bilinir ki, həqiqətən də 5-ci aydır ki, artıq bu proqram efirə girib-girməyib. İnsanlar, böyük bir axın var burada. Hətta insanlar vardı ki, çox vaxt darıxmışlar ki, Çingiz yəni müəyyən verilişlərdən sonra Space kanalında biraz fasilə verdi. Amma yenə sizlərlə bərabərəm, sizlərin hüzurundayım. Həftə içi 5 gün söz verdiyim ki, sizlərlə bərabərəm 11-in yarısından 12-yə qədər, düz saat 12-yə qədər Space kanalında. Gözəl kanalımız da həqiqətən də günü-gündən inkişaf edən kanal. Hər birimizi salamlayır bu saatda, bu saatda. Bilirəm ki, bizə baxan insanlar çoxdur. Daimi tamaşaçılarımız var. Yazırlar ki, Çingiz müəllim hal-hazırda ürəyimiz qardaş Türkiyə iləndir. Bizim famil var, həqiqətən də kasıb bir ailədir. İki gözəl qız evladı var. Anası da xəstədir. Həqiqətən də deyir ki, Çingiz müəllim, qardaş Türkiyə canımız qurbandır. Həqiqətən də hər zaman Türkiyənin yanındayıq. Famil çox sağ ol. Eyni hal-hazırda dünənləri biz Türkiyə səfiri ilə əlaqə saxladıq. Bugün də çalışırıq ki, Sinan Qartal bəylə bugün də istəyirik biz əlaqə saxlayaq. Amma istəyirdik ki, efirlə bərabər söhbət eləyə, efirlə qoşulsun. Amma hal-hazırda qırmızı körpədədirlər hal-hazırda. Maşınları Türkiyəyə keçirilməklə məşğuldurlar. Ona görə də biz narahat eləmək istəmədik. Amma dünənləri biz yeri gəlmişkən amma özü ilə danışdıq, söhbət elədik, artıq bilir. Amma çox təcili bir xəbər var hal-hazırda. Məlumatı yaymalıyıq, çox xahiş ediblər bizdən. Diqqətli olun, o məlumatı yayacaq, diqqətli olun. Onsa da bizə baxan insanlar çoxdur, amma yenə də olsa bu məlumatları yayın və bildirin. Bugündən, artıq bu dəqiqədən, paltar geyim qəbulu dayanıb. Yetəri qədər çünki var. Bir nömrəli əsas ehtiyac olan nədir? İsti çadırlar, bir. Bayaq dediyimiz kimi o qızdırıcılar, fərqi yoxdur. Yəni elektrik olsun, odundan olsun və başqa vasitələrlə həqiqətən də qızdırıcılar lazımdır. İsti ədyal yorğanlar, döşəklər yeri gəlmişkən, uşaq bezləri və gigiyena vasitələri, quru qidalar, bayaqları qeyd elədim o konservləşdirilmiş şəkillərdə təbii ki, quru qidalar və hal-hazırda çox ehtiyac var. Yəni, birazdan siyahını göndərəcəklər bizə. Yəni, pal-paltarı dayandırın, çox xahiş edirəm, amma dərman, yeri gəlmişkən, dərmanlara çox ehtiyac var hal-hazırda. Mən anladığım qədər də daha çox maddi iyanələrə keçmək lazımdır. Çünki, məsələn, bir çadırı tək adam ala bilmir. Amma o iyanələri 10 manat, 5 manat, 1 manat kimin nəyəsə gücü çatırsa bunları eləməklə o pullar toplanır. O paralar toplanır və lazım olan əşyalar alınır və təbii ki, o yerlərə çatdırılır. Hal-hazırda biz siyahını gözləyirik, Space kanalı olaraq, dərman siyahını da gözləyirik və paylaşacağı da biz Space kanalı olaraq. Ona görə, yəni diqqətli olun, biz o paylaşan məqamlarda ola bilsin, kimlərsə bizə baxmayan insanlar da ola bilsin, ola bilər. Və Azərbaycanda təbii ki, böyük dərman şirkətləri var. Böyük dərman depoları var
bizim böyük aptek şirkətimiz var, əczaxanalarımız var həqiqətən də. Onlara müraciət edəcəyik. Bacardığımız qədər təbii ki, o dərmanları o təmin edək mütləq orada qardaş bacılarımızı, Türkiyədə olan qardaş bacılarımızı. Vaxtı keçməmiş evinizdə olan həmən dərmanlar varsa, yəni onlardan istifadə etməyəcəksinizsə, onları da mütləq şəkildə həmən o yerlərə göndərmək olar. Əziz tamaşaçılar, təbii ki, düzgün saxlanılıbsa, yəni saxlama qaydasına əməl olunubsa. Amma yenə də daha məsləhətli odur ki, ya Heydər Əliyev fonduna iyanələr edin, onlarla danışın, ya da lazım olan şeyləri həll edəcəklər, ya da ki, Türkiyə-Azərbaycan dayanışına dərneyi və Türkiyə səfirliyinin iştirakı ilə onlara iyanələr edin ki, bütün lazım olan avadınlıqları, o dərmanları onlar ala bilsinlər. Təşəkkür edirəm hər bir kəsə, amma biz çalışacağıq ki, onları göndərək. Bir daha qeyd edirəm ki, artıq paltar məsələsi bitdi. Müəyyən dərmanlar, müəyyən ərzaqlar var ki, bunları mütləq qardaş Türkiyəyə göndərmək olar. Bir daha deyirəm, qardaş Türkiyə, başınız sağ olsun və başımız sağ olsun. Həqiqətən də hər bir dərdimiz, sərimiz yadımızdan çıxıb. İnanın ki, fikrimiz yalnız qardaş Türkiyədə daha hazırda. İnanın ki, o qədər problemlər var. Hər bir insanın təbii ki, problemi var. Problemsiz insan yoxdur demək olar ki. Amma ona baxmayaraq, həqiqətən də bu məqamda, bu saatda bizim ürəyimiz, məhz beynimiz, düşüncəmiz qardaş Türkiyə iləndir. Çünki hər gün bu kanalları izləyirik. Hər gündə bir faziyə içindəyik, gözlərimiz dolur, oradan gül bala bir evlat çıxardırlarsa, bir ahıl insan, ağbirçək, aqsaqqal çıxardırlarsa, inanın ki, bizim sevincimizin həddi hüdudu olmur. Tezliklə azad olsunlar oradan, o həmən o yükün altında qalan insanlar zarafat döyür. Təsəvvür edin ki, görün o şaxta, o qar, o boran, artıq Bakıda bir dərəcə şaxta var. Hətta ola bilsin ki, qar da yağdı. Yəni ki, görün indi o yerlərdə necə soyuqlar var. İnsanlar didərgin düşüb, evlərindən didərgin düşüb. O insanlar evlərinə gedə bilmir. Siz təsəvvür edin, nə qədər evlər orada uçub, nə qədər evlər püskündədir. Dünən təbii ki, Cümhurbaşqanı Ərdoğanı gördük biz orada. Yəni ki, o insanlarla görüşü, insanların ona yaxınlaşmağı, ağlamaqları, yəni o da öz evladları kimi, öz nə bilim, valla, öz əzizləri kimi onları necə bədəninə, üzünə sıxırdı onları, insanları öpürdü, bağrına basırdı ki, zarafat döyür. Yəni, bir daha deyirəm ki, qardaş Türkiyə, Azərbaycan sizinləndir, başınız sağ olsun və başımız sağ olsun. Bugünləri olduğu kimi həftən, üçüncü gündür ki, Hüseyn Mərdanzadə sırağı gün halva çörək eləmişdi. Həqiqətən Gülara xanım Kərimova dünənləri, amma Sara Müzəffər bizimlə bərabər hədiyə eləmişdi burada. Və bugün də Hüseyn Mərdanzadə aş ehsanı eləyir. Həqiqətən də yenə deyirəm, efir vaxtı görürsünüz ki, artıq heç nə də yiyə bilmirəm, amma ona baxmayaraq biz efirdən sonra yığışırıq. Burada bir komandamız var, Duşucan proqramının komandası. Elə bir-birimizə baxa-baxa, nəsə söhbət eləyə-eləyə, ağır notlarla həqiqətən də danışa-danışa, həqiqətən də biz bitkədə olsa bu ehsan süfrəsindən yiyirik və sonra hərəmiz ayrılırıq öz evimizə, işimizə, amma düşüncəmiz birdir. Bizim WhatsApp qrupumuz var ki, yəni Nuşucan proqramı hər bir kəs yəni buna yazır, Tərnan yazır, mən yazıram, Cabir yazır, Mərdanzadə, ümumiyyətlə bütün aşbazlarımız, operatorlarımız yazır ki, sabah nələr olacaq, necə olacaq, yəni sabah da üzümüz gülməyəcək. Hal-hazırda Respublikanın əməkdar artisti, ifaçı Elisa Seyidcahan telefondadır bizim dostumuz. Nəsə fikri var, zəng eləyib. Buyurun, salam verək ki, Mirza xanım. Sabahınız xeyir olsun. Salam əzizim, başımız sağ olsun. Salam, salam. Salam deyirəm bütün tamaşaçılarımızı, bütün Azərbaycanlılar, dünya Azərbaycanlılarını, bütün Türk xalqımızı. Təşəkkür edirəm. Mən də sizə baxıram, yəni neçə gündür ümumiyyətlə bütün verilişlərə baxırıq, bütün yəni ki, görüntülərdir, sosial şəbəkələrdir. Yəni ki, bildiyimiz kimi mənim bu ay solo konsertim olacaq, amma mən inanırsınız ki, mən məşqlərimə də gedə bilmirəm. Yəni ki, çünki biganə qala bilmirəm heç cürə və yəni ki, insan əgər daşdan olsun ki, görəb bu hadisələrə biganə qalsın da və fəxr edirəm Azərbaycan xalqı olaraq dövlətimizlə, xalqımızla, insanlarımızla, böyükdən kiçiyə qədər hər kəsin öz... Eyəcə xanım, yeri gəlmişkən bir çox sənətkarlarımız, hətta
Başta Masum Qırmızı Gün olmaqla həqiqətən də bütün konsertləri təxirə salıblar həqiqətən də. Bəli, bəli, bəli. Bizim bir çox gözəl sənətkarlarımız indi əlbəttə ki, bu belə də olmalıdır. Amma mənim Çingiz müəllim bir təklifim var. Buyurun, buyurun. Fikirləşirəm ki, yəni orada çox sağ olsunlar kimlər ki, əziz olurlar. Bir, mən bunu haradan məsləhət edeyim, haradan mən, yəqin ki, Türk səsliyi də mən getməliyəm. Yəni orada evsiz qalan, evladsız qalan analar var, atasız anasız qalan evladlar var. Yəni ki, biz, yəni ki, sonra əgər inşallah yaxşı olarsa yenə də gedərlər. Mən istəyərdim bir ailəni himayəmə götürüm. Necə ki, bizim orada azərbaycanlıları təxliyə edirlər bura. Xahiş edək, yəni ki, onlardan mürəkkəti, gözümüz üstə onların yeri var. Biz onlara baxaq evimizdə, çünki bu dəqiqə orada çətin vəziyyətdir. Yəni, Azərbaycan xalqı olaraq, mən bir dövlətin əməkdar artisti olaraq, mən istəyirəm Türk səfirliyinə gedim, müraciət edim ki, Elza xanım, ailəni həvalə etsinlər böyüdə Allah. Mən gözüm üstə, bəli. Elza xanım, söhbət ondan gedir ki, yəni, biz səfirliyinə söhbət etmişik biz. Amma bir təkliflər olub, amma insanlar var ki, onlar sənədlərini itiriblər, pasportlarını itiriblər. Yəni, sərhədləri keçə bilmirlər. Bu bir variant. İkinci böyük problem nədən ibarətdir? Çox böyük problemdir. Onlar yaxınlarını itiriblər. Onları qoyub, hal-hazırda. Yaşlı analar var orada. Hətta qonşu yəni, əyalətə getmək istəmək. Onlar körpə uşaqlar deyəndə ki, körpə yox, orta yaşlı, yəni 5 yaşından yuxarı, 10 yaşından. Biz, yəni ki, bunu özümüzə borc biliriz. Əlbəttə ki, yəni biz bunu deməliyik. Mən bunu, necə deyərlər, böyük bir borc bilərək özümə. Çünki biz ora gedib bilmirik. Mən qoşuluram sizin fikirlərinizə. Amma biz burada öz xidmətimizi canla, başla, hələlik, yəni hər sənət insanı özünə bir ailəni himayə götürər. Nəyə ki, sənət insanı? Elə adi insanlarımız da. Biz canla, başla bu borcumuzu istəyirik ki, həyata keçirdək. Ona görə də mən xahiş edirəm buradan. Səslənirəm Türk səfirliyinə. Mən Elza Seyidcahan, Elza, yəni ki, olaraq deyirəm ki, mən, yəni ki, çox istəyirəm ki, ya bir ailə olsun, iki ailə. Yəni ki mən onu Elza xanım, mən bilirəm siz böyük ürəkli insansınız, böyük ürəkli xanımsınız. Mən qoşuluram sizin fikirlərinizə. Təbii ki, əla fikirlərdir bunlar. Amma bilirsiniz, biraz problemlər onda yaşanır ki, onlar ailələrini itiriblər, ailə üzvlərini itiriblər. Oradan qolları qoyub oradan çıxa bilmirlər. Dağıntılar altında qoyub onlar qayıtmaq istəmirlər bura. Bəli, başa düşürük. Allah dağıntılar altında qalan insanlara güc versin ki, onlar döyüşsünlər, sağ salamat oradan çıxsınlar. Amin. Türk xalqına, Türk dövlətinə Allah səbir versin, kömək olsun ki, ondan da gözəl şəhərlər, o qəhrəman şəhər yəni, bayaqları biz Türk səfirliyini işçisinin adından bir qalar biz qeyd elədik. Sinan Qartalın adından yəni qeyd elədi ki, müəyyən o pal-paltar var ki, artıq dükənim, yəni var, hər şey var. İsti ədiyallar lazımdır, çadırlar lazımdır, dərmanların siyasi gəlecək birazdan. Bax, bu köməklə bağlı imkanımız nəyə çatsa, inşallah, bax, bunu eləyə bilərsiniz bir sənətçi kimi. Maddi, əslində biz ora maddi iyanə etməliyik ki, onlar alır yollasın. Birinci vitse-prezidentimiz Mehriban xanım cənablarına burada təşəkkürümüzü bildiririk. O artıq birinci karvanı yola salıblar. Yəqin ki, bu davam eləyəcək. Hər bir zaman Türk, Azərbaycan iki millət, bir dövlət olaraq, iki dövlət, bir millət olaraq ulu öndərimizdən bizə qalan bu şuan. Elədir. Həmişə yaşatmışıq, yaşadacaq da. Əlbəttə ki, yenə də mən bu təklifimi dedim. Mənim bacım oğlu Yozqatda oxuyur, Çingiz müəllim. Bəli. O mənə dünən deyib ki, mənim yorğanım var, Elza xala, yorğanım var. Mən sabah onu aparıb ora göndərəcəm, bu yorğanını, təzə yorğanı heç işlətməmişəm deyir. Bunu aparsınlar. Allah kömək olsun. Mən özü tələbədir, ora çox soyuqdur. Amma o bunu deyəndə mən doğrudan da onunla gurur duydum, apar ver. Amma mən yenə də deyirəm, orada ola bilməz ki, elə bir insanlar var ki, onlar, yəni ki, rahat çıx istəyirək, yaşlı uşaqlar var. Yenə də deyirəm, bu da ola bilər. Biz bu təklifi vermişik. Mən həmişə hazıram. Mən həmişə hazıram. Mən bunu istəyirəm. Mən öz evladlarım kimi, anam kimi onların qayğısına qalaram. Maddi və mənəvi. Heç kəsdən də heç nə istəmərəm. İnşallah. Onlar mənim rəqqəti. Onlar öz yerlərinin abadlaşmasına, yəni ki, çatana qədər mən onları gözüm üstə saxlayaram. Gözüm üstə. Çox təşəkkür edirəm sizə. Biz bu təklifi artıq vermişik. Əla təklifdir. Həqiqətən də eşitdilər. Yuxarı təbəqələr də eşitdi. Həqiqətən də sizi. Xahiş edirəm. Mütləq. Çox sağ olun. Təşəkkür edirəm zənginizə görə. Bu telefon zəngində bizim Respublikanın əməkdar artisti Elza xanım Seyidcahan idi bizə bərabər. Onun da öz təklifləri var idi. Təbii ki, də bir sənətçi kimi. Az öncə də bir xanım zəng eləmişdi. Deyirlər, mənə operatorımız tək yaşayır hal-hazırda. O da qeyd edir ki, öz evimi atasını, anasını itirmiş uşaqlarla paylaşa bilərəm.
Amma biz ona da başa saldıq ki, deyirlər operatorumuz ki, artıq ona da başa saldılar ki, o insanlar oranı qoyub tərk eləyə bilmirlər. Çünki ailə üzvlərini itirən insanlar var. Həqiqətən də görün nə dərəcədə, yəni bu düzgün ola bilər ki, onlar orada həmən o işi insanları, yəni meyitlərini qoyub qayıdıb gəlsinlər bura. Onları da başa düşürük. Biz düşüncə var. Sağ olsun ki, burdan dövlətimiz nələr lazımdırsa ora göndərir. Təbii ki, orada isti çadırlar falan, yəni orada hardasa orada biraz təsəlli alırlar ki, öz itirdiklərini heç olmasa bilirlər ki, artıq oradadır. Tezliklə, yenə deyirəm, bu bəla da soğuşsun Türkiyə, qardaş Türkiyədən inşallah. Ümumiyyətlə, xalqımızın üstündən, millətimin üstündən. Deyirəm, 194 min adam son hələ 194 min adamdan siz təsəvvür edin ki, xəbər yoxdur. İnşallah, arzumuz, istəyimiz budur ki, onlara da sadəcə zəng çatmır. Ya da ola bilsin ki, zəng eləyirik, telefon sönüb, yerlərini bildirə bilmirlər. Əsas duamız budur ki, əziz tamaşaçılar, 194 mini böyük bir hissəsi dağıntılar altında olmasın. Amin deyək inşallah. Həqiqətən də dualarımızı eləyək, namazımızda duamızı eləyək. Nə bilim, valla Azərbaycan xalqı elə bir xalqdır ki, həqiqətən də dualarımızı eləyin Tanrıdan. Vəssalam. Telefon xəttində tamaşaçımız var hal-hazırda. Axstafadan bizim Rəfail müəllimdir. Salam mələkim, Rəfail müəllim. Salam mələkim, siz müəllim. Rəfail müəllim, mən hiss edirəm ki, artıq siz üçüncü gündür ki, bəli, ürəyimiz hər bir Azərbaycanın olduğu kimi, ürəyimiz, beynimiz, düşüncəmiz qardaş Türkiyədədir. Eşidirik sizi. Bəli, bəli. Dünənləri ailəmlə, nəvələrimlə getdik məscidə. Bütün günü məsciddə olmuşuq, kömək eləmişik, yardımlarımızı elədik. Evimizi hazırladıq, bir dənə böyük ailəni qarşılamağa hazırız. Dərdimiz çox böyükdür. Azərbaycan xalqının, Türk xalqının başı sağ olsun. Axırıncı belə pis günlərimiz olsun. Allahdan arzum odur ki, gələcək günlərimiz xoş olsun, gözəl olsun. Amin. İnanırsınız, bu dünənki izdihamı gördüm bu məsciddə. Millət axını, inanırsınız. Kimin nəyə gücü çatır, nəyə imkanı çatır? Türk qardaşlarımıza, bacılarımıza, evlatlarımıza kömək eləməyə çalışırlar. İnanırsınız, meçiddə, palinsada. Kəsdəxanalar. Bir izdiham var idi ki. Bilirəm. Dünən... Bu, başda prezidentimiz olmaq şərtindən. Mən çox minnətdarlığım bildirəm, çox təşəkkür edirəm. Axstafanın idra hakimiyyəti, səlahiyyətli şəxsləri, inanın bir şərait yaratmışdılar ki, bütün əhali istədiyi yardımı eləyə bilirdi. Nə bilim, danışa bilmirəm. Həqiqətən də bilirəm ki, bütün Seymur Orucov da icra başçısı həqiqətən də Axstafanın, bilirəm ki, böyük işlər görüb həqiqətən də bu barədə. Bəli, sağ olsunlar, hamısı orada idi. Ürəyi də Türkiyə iləndir. Həqiqətən də bilirsiniz, evdə xanımımız nə tərdir? Adətən xanımlar kövrək olur, bilirəm, bir istəyərdim ki, o nə həyəcanlar keçirir evdə? Çox pis. Yanınızdadır hal-hazırda? Hal-hazırda yanınızdadır? Yox. Çölə çıxdı, indi mən danışanda ağladı, çölə çıxdı. Allah köməyimiz olsun, minnətdaram zəngiyüzə görə, başımız sağ olsun, başımız sağ olsun. Həqiqətən də, yenə deyirəm, üçüncü gündür ki, artıq Azərbaycan xalqının üzü gülmür, bu həqiqətən də belədir. Bəli, başımız sağ olsun, Çingiz müəllim, neyə bilək? Mən ağlamayın demirəm, həqiqətən, ağlayaq deyirəm, həqiqətən də, bax, bugün ağlamasaq nə vaxt ağlayacaq, həqiqətən də, qardaş Türkiyəni, canı canımızdan, qanı qanımızdan, soyumuzdan, adı adımızdan. Həqiqətən də o boyda insanlar həyatlarını itiriblər. Biz ağlamayaq, bəs kim ağlasın? Amma çox təəssüflər eləyirəm ki, Çingiz müəllim, o İrandakı həm vətənlərimizə, qardaşlarımıza, bacılarımıza kömək eləyə bilmirik. Çox təəssüf eləyir mənə, çox. Biz onlara da göndərmişik, yəni kömək, Türkiyə, Azərbaycan olaraq həqiqətən də onlara da kömək olub. Çox sağ olun, Rəfail müəllim. Zəngiyüzə görə minnətdaram sizə, təşəkkür edirəm. Amma inanın ki, bu dəqiqə xoyda olan azərbaycanlılar, orada olan türk milləti öz dərdini unudub. Bugün Türkiyə üçün qəhrəman
Kahraman Maraşın həqiqətən də göz yaşıdır. Bax, bugün mən bir daha sizə çox sağ ol deyirəm, Rəfail müəllim, Zəngüzə görə. Sizin simanızda bütün insanlar, artıq insanlar nə qədər yazırlar, mənə ki, Çingiz müəllim, zəng eləmək istəyirik, düşə bilmirik. Amma bilirəm ki, Azərbaycan xalqının ürəyi sizi iləndir, qardaş Türkiyə iləndir. Neyse, bugün üçüncü gündür ki, aşbazımız Hüseyin Mərdanzadə hal-hazırda burada Ehsan süfrəsi hazırlayır, plov eləyir, Ehsan yeməyi hazırlayır, Ehsan aşı hazırlayır. Hüseyin, səninlə o qədər danışa bilmədim, səninlə də normal çox danışa bilmədim. Beynim elə qızışır, bu dəqiqə, danışıram. Hamının fikri yəni, oradadır ümumiyyətlə, yəni, sənin də fikrin oradadır. Yəni, biz əlimizdən gələni qədəri bugünkü verilişdə, ümumiyyətlə bu 2-3 gündə artıq verilişlərdə, yəni Ehsan xarakterli bir yeməklər hazırlayırıq. Yəni, düzdür, biz də həmişə duzumuzu atanda həmin o dağıntıda həlak olanların adını atırıq. Bu duzu ki, onu mütləq atırıq ki, inşallah ki, qəbul olar. Yəni, bu bir simvolikdir biz buradan, yəni, çatdırırıq ki, bir yerdə. Bu dəbədə bütün Türk millətinin adını çəkək inşallah. Yeri gəlmişkən, sən çox sağ ol deyirəm, sənə hələ söhbət edəcək. Bizim aşbazımız var, Gültəkin xanım, əslən Qubadlıdandır. Artıq İkinci, üçüncü gündür ki, onların orada qohumu var, o tələbə var ki, hələ o tələbədən biri orada qohumudur, amma hələ ki, o tələbədən, o uşaqdan qardaşı oradadır uşağın, amma hələ ki, deyir, vəziyyət yaxşı deyil, hələ o uşağı tapa bilmirlər orada. İnşallah ki, tezliyəm. 8 mərtəbəli binada qalıb o uşaq, o dağıntıları yavaş-yavaş qaldırılır. Ümumiyyətlə, dünya... O uşaqlar amma ikinci mərtəbədə qalır. İkinci mərtəbədədirlər, bəli, bizdə bir yazışma olur. Hələ oraçaqlayıblər, Allah qismət eləsin ki... Hər gün təsəlli veririk. Allah buradan anasına səbir versin, ən əsası o uşağım. Allah möcüzəsini göstərən inşallah, bunu demək istəyirəm. Səhər salamat inşallah, uşaqlar oradan azad olar Allahın izni ilə, Allahın izni ilə yalnız dualarımızı eləyək. Qardaş Türkiyə, bizim ürəyimiz məhsizi iləndir. Azərbaycan xalqı olaraq bilin və agah olun, həqiqətən də. Ölkə başçımız dünənləri də qəşək, yəni çox maraqlı vurğular vurğuladı. Türkiyə səfirliyində əyləşmişdi. Orada bütün söhbətləri elədi ki, hətta Naxçıvanla danışıb. Yəni ki, ora bir yaxın olan yer, çünki hətta müəyyən insanları deyir, Naxçıvana da köçürmək olar. Orada olan, o əzilən insanlar var ki, onlara da yardım eləmək olar xəstəxanada. Hələ ki, bir cavab yoxdur. Yəni ki, cavab olsa böyük məmnuniyyətdir. Bunu ölkə başçımız vurğulayıbsa, vəssalam inşallah hər şey Allahın izni ilə hər şey yaxşı olar inşallah. Sadəcə dualarımızı eləyək. Orada təbii ki, yaxınlıqda əyalətlərdə olan otellər belə açılıb. Amma insanlar yaxınını, yenə deyirəm, sevdiyini qoyub uzağa getmək istəmirlər. Əziz tamaşaçılar, söhbət bundan gedir. Bax, siz təsəvvürün. Hələ ümidləri var ki, ola bilsin ki, dağıntılar altında sevdikləri insanlar, sevdikləri əzizləri salama çıxar inşallah. Bizim də ümidimiz var, təbii ki, bir Azərbaycan xalqı olaraq bizim də ümidimiz var ki, son dəqiqəcən, son saniyəyə qədər həqiqətən də gözləməliyik ki, inşallah səhər salama çıxsınlar, yalnız duaları eləyək. Dünyanın hər yerindən Türkiyəyə artıq xilas edicilər gedib. Hətta siyasi onlarla yola getməyən ölkələr var ki, artıq Yunanistan, onlar da belə xilas edici göndəriblər, şükürlər olsun. Dünənləri bir körpəni xilas edəndə siyasətdə bir-biri ilə yola getməyən, amma bugün bu günləri bir-birlərini qucaqlayıb ağlayırdılar. Belə, bu günləri, hətta vaxtı ilə bildiyimiz kimi, Ermənistan belə, dünənləri biz vurğuladıq, həm Suriyəyə, həm Türkiyəyə kiçik xilas edici göndərə biliblər, deyəsən. Belə, mən sizə bir söz deyim, ona görə də mən hər zaman deyirəm ki, əgər mərhəmətlə yəni, söhbət edək, yəni heç vaxt qarğış eləməyək həqiqətən də. Çünki Allah Taala nə eləyirsə, nə bilim valla, özü bilən məsləhətdir. Ona görə heç kəsə qarğış eləməyək, heç bir ölkəyə qarğış eləməyək. Allah hər şeyi görür, hər şeyi nizamlayan Allahımızdır həqiqətən də. Allah səbir versin, səbir versin. İnşallah tezliklə orada nə bilim valla, uçuğun altında qalan insanlar azad olsunlar. Zarafat deyir, hər zaman vurğulayıram. 4-5 dərəcə, bəlkə də çoxdur şaxda və qar, qış və soyuğun altında qalan insanlar. Böyük fəlakətdir. Böyük fəlakət. Ümumiyyətlə, zəhmətdən, yəni, mərhəmətdən danışdıq. Belə bir kəlam da var Həzrət Əlinin ki, dünya bir zəhmət yeridir. Yəni, insan yiyə bilmədiyi bir malı yığır.
yaşaya bilmədiyi bir evi çox yığır özü üçün, yəni evi, mülkü. Amma o dünyaya gedəndə özümüzdən heç bir şey apara bilmirik. Ona görə də buradan bir daha səslənirəm iş adamlarına, hansı ki o malı mülkü yığır, axırda da özünə qismət ola bilmir. Bu cür də mərhəmətlə istifadə etsin ki, o axirət dünyası üçün özü üçün bir şey əldə edə bilsin. Yəni, ümumiyyətlə, hər birimiz üçün bu bir imtihandır. Yəni, biz dünyaya gəlmişiksə, hər birimiz üçün imtihandır. Artıq bizim Tərlan deyir ki, siyahı göndərilib Türk səfirliyindən. Həm, demək, tibbi lavazimatlara ehtiyac var, ləvazimatlara ehtiyac var. Həm avadanlıq, həm dərman artıq siyahı gəlib. Hətta digər siyahı var, çünki biz indi reklamlar gəlir Space kanalında. Siyazan Dadlı Toyuqların baş sponsoru ilə biz sizinlə bərabər efirdəyik. Reklamlardan sonra biz daha-daha nələr lazımdırsa onları vurğulayacaq. Bizdən ayrılmayın, bizi ilə qalın. Space kanalında reklamlar gəlir. Siyazan Dadlı Toyuqların baş sponsorluğu ilə Nuşi Can reklamlardan sonra davam edəcək. Reklamlardan sonra efirdədir. Həqiqətən də bir daha qardaş Türkiyəyə buradan başsağlığı veririk və başımız sağ olsun deyirik. Həqiqətən də inandırım sizi ki, böyük zənglər var, böyük axımlar var. İnsanlar hətta bayaqki dediyim fikirlərlə, bəli, artıq biz səfirlikdən öyrəndik ki, nələr lazımdır insanlara. Bax, o insanlar həqiqətən də zənglər vururlar ki, mütləq biz yardımımızı eləməliyik. Həqiqətən də biz artıq bu günləri üçüncü gündür ki, ürəyimiz qardaş Türkiyənin yanındadır. Həqiqətən də bu belədir. Dünənləri də ölkə başçımız, cənab prezidentimiz Türkiyə səfirində öz çıxışlarını elədi. Həbii ki, nələr lazımdırsa qardaş Türkiyə üçün dedi eləməyə hər zaman hazırıq. Ona görə də biz də bu günləri Space kanalı olaraq üçüncü gündür ki, artıq həqiqətən də bu yardımları efir vasitəsilə fikirlərimizi söyləyirik və eyni zamanda artıq burada üçüncü gündür ki, bir gün qabaq halva eləmişdi ilavaşdan, ikinci gün bu gün hədiyə eləmişdi Sara xanım Müzəffər, bu gün də Hüseyin Mərdanzadə, yəni aş ehsanı eləyib, həqiqətən də ehsandır bu günləri. Fikir verirsiniz ki, hər gün deyib gülən Çingiz, şov xarakteri daşıyan Çingiz bu günləri tamam başqa bir istiqamətdəyəm, həqiqətən də fikrimiz, beynimiz sönüb, çünki həqiqətən də beynimiz ancaq düşüncəmiz məhz qardaş Türkiyədədir. Bir daha deyirik ki, bu soyuqda, bu boranda, həqiqətən də o evlərin altında, uçurumun altında qalan insanlar var ki, hələ də elə insanlar var ki, qazıntıdan sağ-salama çıxan insanlar var. Təbii ki, toy bayram edirik oradan nə insanlar çıxırsa, o qədər sevinirik evlərimiz içində ki, o qədər o qazıntılardan xilaskarlar, yəni onları çıxardan insanlar o qədər sevinirlər ki, kimsə oradan sağ çıxanda və o sevincə biz Azərbaycan xalqı da qoşuluruq. Zənglər var, yazırlar, fikirlərini söyləyirlər bizimlə bərabər. İnsanlar yazır ki, başımız sağ olsun, Çingiz müəllim. Həqiqətən də beynimiz, düşüncəmiz qardaş Türkiyədədir. Çox sağ olun. Eyni zamanda İsraildən bizə yazanlar var ki, Çingiz müəllim, çox sağ olun ki, bəli, fikirlərimiz qardaş Türkiyə iləndir. Biz də eyni zamanda elə qardaş Türkiyə ilənik. Moskvadan, Rusiyadan yazan insanlar var ki, yazırlar, Çingiz müəllim, həqiqətən də bu belədir. Düşüncəmiz, fikrimiz biz məhz Azərbaycan xalqı iləndir, qardaş Türkiyə iləndir. Ona görə çox sağ ol deyirəm sizə. Bu günləri bizim aşbazımız Hüseyin Mərdanzadə plov hazırlayır. Plovdakı bilirsiniz ki, ehsan plovudur bu günləri. Bizim Nuşucan proqramı həqiqətən də 3 gündür. Hamı sönüyü kanala gələndə, hamı sönür. İstər operatorlarımız, istər rejissorumuz, istər səs rejissorumuz, istər elə bizim Tərlan həqiqətən də gözəl yazarımız hər zamanda mənim qulağıma müəyyən şeyləri yadıma salır həqiqətən də. Bax, telefon xəttində olan insanları mənə təqdim edir ki, bu düşüncədə, bu məqamda, bu saatda əmi zənglər var, fikirlərini söyləmək istəyənlər var. Artıq siyahıda demək nələr var? Çox şeylər var. Xəstə daşıma arabası var. Defi, elektroşok, yəni, bax, bunlar lazımdır ki, o bilirsiniz ki, ürəyi, yəni insan, ekokardiyoqrama cihazı lazımdır. Oksigen, yəni, cihazı lazımdır mütləq. Ultrasəs maniyyəsi üçün cihaz lazımdır. Qlukometr, yəni şəkəri ölçən lazımdır. Sonra rengen olan aparat lazımdır.
onlardan lazımdır. Qan təzyiqi ölçən həqiqətən də bax bu aparat lazımdır. Ümumiyyətlə müəyyən dəva dərmanlar var ki, onlar mütləq qardaş Türkiyəyə hal-hazırda lazımdır. Odur ki, dünənlərdə biz dializlə bağlı aparat cihaz, dializ cihazı lazımdır. Çünki o zəlzələ ilə bağlı böyrək çatışmamazlığı var insanlarda, qan dəyişmə məsələsi var. Termometrlər lazımdır həqiqətən, yəni laryngospot. Laryngospot həqiqətən də bax o lazımdır. Yəni müəyyən şeylər var ki, artıq o səfirlikdən məlumat bildiriblər, oksigen balonu lazımdır. Bir çox ləvazimat lazımdır. Space TV Instagram səhifəsindən yazsınız, həqiqətən də görəcəksiniz ki, biz birazdan paylaşacağıq siyahları mütləq Space TV olaraq. Paylaşmaq istəyirik həqiqətən də insanların, çünki fikirləri var, düşüncələri var, arzuları var, diləkləri var ki, nəyəsə imkanımız çatırsa biz onları mütləq qardaş Türkiyəyə göndərək. Amma əsas odur ki, geyim artıq lazım deyil, dayandırılıb. Çadır, sığınaq cihazlar, isitmə cihazları lazımdır. Mütləq çadır lazımdır, uşaq bezləri lazımdır. Gigiyena vasitələri həqiqətən də bax bu əşyalar mütləq ora çatmalıdır ki, orada bizim qardaş bacılarımızın həqiqətən də bax bu şeylərə ehtiyacı var hal-hazırda. Geyim dayandırılıb. Çünki maşallah o qədər geyim göndəriblər ki, bizim Azərbaycan xalqı ora artıq bu geyimlə bağlı ehtiyac yoxdur heç bir şeyə. Sadəcə dediyim çadırdır, istilik ola bilsin ki, istiliklə bağlı. Yəni o peşlər mi deyim, nəsə lazımdır ki, artıq bax bu şeyləri göndər. Biz Space TV olaraq birazdan onu Instagram səhifəmizə qoyacaq. Yəni insanlar baxa bilər həqiqətən də nələr lazımdırsa, bu yardıma qoşulmağa mütləq həqiqətən də ehtiyacımız var. Ona görə də çalışın ki, bax bu işlərlə bağlı, bax bu işləri yəni görək. Artıq bilirəm ki, bir çox yəni, teatrlarda tamaşalar dayanıb. Elə bizim Akademik Musiqili Teatrda yeri gəlmişkən, artıq 3 gündür ki, elan veriblər ki, tamaşalar dayanıb, məşqlər dayanıb. Ona görə də həqiqətən də bir Azərbaycanlı vətəndaşı kimi bəs bunları eləməliyik həqiqətən də. Bütün o şov proqramlar dayanmalıdır. Çünki, bəli, həqiqətən də qardaş Türkiyədədir fikrimiz, düşüncəmiz, beynimiz məhz qardaş Türkiyədədir. Hüseyin Mərdanzadə bu günləri həftənin 4-cü günüdür, cümə axşamıdır yeri gəlmişkən bu günləri ehsan aşı eləyir burada. Həqiqətən də bir qaşıq da o ehsan aşından datsaq, oradakı təbii ki dünyalarını dəyişənlərin yerləri cənnət olsun inşallah bunu arzulayırıq. Saqqalanlara can sağlığı arzulayırıq. Hələ də ümidimiz var ki, o qazıntıların altında çünki möcüzədir. Dünən də çıxan insanlar olub, səhər-səhər də çıxan insanlar olub, sağ qalan insanlar hələ varsa, demək bu Allahın möcüzəsidir ki, bəli, Allah bir yerdən bəla veribsə, amma möcüzədən çıxan insanlar var. Bu da Allahın bir möcüzəsidir ki, bir sınaqdır, bir imtihandır ki, bu insanlar oradan çıxa bilirlərsə, həqiqətən də biz özümüzü xoşbaxt sayırıq. Bir Azərbaycanlı kimi həqiqətən də qanımız bir, canımız bir, adımız bir, soyumuz bir. Qardaş Türkiyə hər zaman sizin yanınızdayıq, biləsiniz biz Azərbaycan xalqı olaraq. Çünki 44 günü müharibədə artıq biz bildik ki, Türk qardaşlarımız bizi ilə bərabər oldu. Bundan da Azərbaycan xalqı qürur durdu. Bir daha istəyərdik ki, diqqət ekranlara baxaq, o zəlzələnin acı görüntülərini baxaq. Beynimizdə həqiqə eləyir ki, belə bir, yəni keçmiş olsun qardaş Türkiyə, başımız sağ olsun. Diqqət ekranlara baxaq, o zəlzələnin acı görüntülərinə. Bugün fəlakəti yaşıyor. Yapamıyoruz lütfen. Yardım. Ne kadar imkan varsa hepsini göndermenizi istiyorum lütfen. Çevre illerde aynı şekilde. Sadece Hatay, Antakya değil. Lütfen. Rica ediyorum lütfen. Lütfen. Allah'ım. Allah'ım.
Sen meydana gel. Bak baban şu an seninle konuşmak istiyor. Baba ben buradayım de, iyiyim de hadi. De bakayım. De babaya, baba ben buradayım de bakayım. Tamam, iyiyim ben de. Abiler beni çıkaracak şimdi, tamam mı? Tamam. Minik Ayşe, ekiplerin çalışması sonucu depremden 7 saat sonra canlı olarak enkazdan çıkarıldı. Kardeş Azerbaycan'dan gelen arama kurtarma ekibi var. Azerbaycan Olağanüstü Haller Bakanlığı'na bağlı 370 kişilik arama kurtarma ekibi şu anda ekranlarınızda Adana Havalimanı'na geldi. Canımız bir, canımız bir Türkiye, kardeş Türkiye, başımız sağ olsun deyirəm, başımız sağ olsun deyirəm, həqiqətən də ürəyimiz sizlərlə bərabərdir. Gördüyümüz, gördüyü, baxırıq bu verilişlərə, həqiqətən də baxırıq bu söküntülərə, baxırıq bu işlərə. İnanın ki, içimizdə içim-içim ağlayırıq biz Azərbaycan xalqı olaraq. Çünki biz bir qanıq, biz bir canıq. İki dövlət olsaq, bir millətik həqiqətən də. Ulu Öndərin gözəl bir sözü var idi həqiqətən də. Bax, ona görə də biz sizlərlə bərabərik. Biz inanın ki, işimizə də gələndə, efirimizə gələndə həqiqətən də hamımızın, elə bilin ki, bir 180 dərəcə hamımız çönürük. Yəni, fikrimiz sizdə olur, toparlanırıq. Bu proqram adətən də şov proqram xarakterliydi ki, insanlar bu proqramı 6 ayın ərzində, 5 ayın ərzində elə seviblər, elə doğmalıdır ki, bu veriliş həqiqətən də. Mən artıq küçələrə çıxanda o xanımlar, analar, bacılar üzlərində, çöhrələrində o gülüş təbəssüm vardı ki, bu gün artıq o gülüşləri həqiqətən də görmürəm. Həqiqətən də deyirlər Çingiz müəllim, çox sağ olun ki, 3 gündür ki, artıq bu qardaş Türkiyə ilə bağlı fikirlərinizi söyləyirsiniz. Bizim də ürəyimiz doludur. Biz də fikirlərimizi söyləmək istəyirik ki, Türkiyə harda, Azərbaycan da orada. Azərbaycan harda, qardaş Türkiyə orada da həqiqətən də. Bir daha deyirik ki, biz sizi bağrımıza basırıq. Sadəcə dualarımızı edirik ki, tezliklə o qazıntılar altında olan insanlar ki var, o insanlar ki hələ orada nəfəs alır, hələ orada yaşayır. Allahdan arzumuz budur ki, dualarımızı eləyək ki, oradan insanlar tezliklə azad olsunlar. Telefon xəttində tamaşaçımız var. Salam, mələkim. Salam, salam Çingiz bəy. Eşidirəm sizi, salam, salam. Hardan zəng eləyirsiniz? Bakıdan, Bakıdan. Əcəb eləyirsiniz, buyurun. Qurban olaram sənə. Allah eləməsin. Bu dərd hamımızın dərdidir. Biz səbir arzulayırıq. Həqiqətən elədir. Həm qardaş millətə, həm burada Azərbaycanda, həm hamımıza da. Yəni, mən verilişinizi hər gün izləyirəm. Bu, yəni, necə deyim, mən həyəcanlıyam, danışa bilmirəm. Bilirəm, narahat olmayın. Vasitəçi olsun ki, bir o atasız, anasız qalmış bir uşaq, yəni bir qız uşağı. Mən evin böyük olsun idi, yəni bir ailə götürərdim. Amma ki, bir anasız, atasız qalmış bir uşaq, əgər belə bir şey olsa, siz vasitəçi olub, yəni mən də dəvət edeyim də, mən də yəni, bu savabı Allahın altında qazanmaq istəyirəm. Aha.
Siz telefonunuzu koyarsınız bizim operatörün yanında ama ben buradan yine vurgulayacağım. Onlar bilirsiniz oradan gelebilmirler. Onlar orada aile özvülerini itiren insanlar var ekseriyeti. Onların senetleri yok. Damsı kalıp senetler evlerinin altında. Pulları, malları, dövlətleri, kızılları. Yani kimin neyi varsa yani o evlerin uçurumun altında kalıp. Oyla bağlı bu insanlar buraya gelebilmirler tabii ki. Ama yine de olsa telefonumuzu koyarsınız bizim operatörde orada lazım olsa sizinle alaqa saxlayarak Allah'ın izniyle. Tabii ki bu suvabı kazanmak istəyirsinizsə Allah kismet eləsin. Yani tabii ki bir Azerbaycanlı olarak bizim bir Alicanab xanım bak belə fikirlerini söyleyir bizə. Bu saatte bu məqamda zəng edirlər bizə. Aysen neyin edin orada Məhəmməzim? Bugün plov dəmlədi. Yani ehsan plovudur. Kim yani evinde ne varsa düyüdü. Bizim elimizin altında düyüdü. Qara göz lobya var idi. Dadlı toyuqdan istifadə elədi, yəni hamın bildiyi aşkarı eləmişik, albuxara, kişmiş, soğan qorumuşuq, toyuğu da qızardıb, qarasını düzeltmişik və lobiya ilə aş dəmləmişik bugün. Allah bir daha qəbul eləsin. Amin, ümumiyyətlə, inşallah. Yəni ki... Belə bir süfrələri Allah Teala qəbul eləsin, Allah dünyasını dəyişənlərimizə rəhmət eləsin inşallah. Amin, amin. Mən bir daha bizim Əmrə dostumuza, qardaşımıza bir daha səbir diləyirəm, bir daha... Türk xalqı adına başsağlığı verirəm. İnşallah ki onun tanışları da və digərləri də sağ salamat çıxsınlar bundan sonra. Bu ehsanlar həqiqətən də qəbul olsun. Və tezliklə dualarımız qəbul olsun inşallah. Olan insanlar, ay Hüseyn. Tezliklə o dağıntılar altında olan insanlar səhər salamat çıxsınlar. Amin inşallah. Öz ailələrini tapa bilsinlər, yəni öz əzizlərini tapa bilsinlər. Biz onların sevincinə həqiqətən də şərik olaq. Ehsan özü kömək olsun inşallah olaraq. Amin. İnanın ki, həftəçi 5 gün çalışıram ki, sizin huzurunuzda olum. 11-in yarısından 12-yə qədər. Yenə deyirəm, bu çox maraqlı proqramdır. Bilirəm ki, artıq bu proqramı izləyirsiniz. Çünki bizim saatda, bizim məqamda. Yaxşı mənada hər zaman demişəm ki, kanal dostlarımızdır bütün kanallar. Amma insanlar, analar, bacılar, xalalar, bibilər, həqiqətən dəmilər, dayılar elə örgəşiblər bu verilişə ki, çox maraqla izləyən verilişlər. Amma bugünkü mən də bir Çingiz kimi sınmışam, sönmüşəm, çox dəyişmişəm. Çünki qanımız bir, canımız bir, həqiqətən də qardaş Türkiyədə də fikrimiz, bütün fikrimiz yönəlib ora. Biz çalışırıq ki, qardaş Türkiyə əgər ağlayırsa, biz də ağlayırıq. Əgər gülürsə, biz də gülürük. Görün necədir ki, artıq teatrlarımız tamaşalara 3 günlük matəm elan eləyiblər həqiqətən də. Yəni, buradan bir daha teatrın rəhbərliklərinə dərin təşəkkürümü bildirəm ki, həqiqətən də. Bəli, hər bir kəs bilməlidir ki, əgər biz qardaş Türkiyənin başında belə bir faciə varsa, biz də bu faciə ilə yaşamalıyıq, biz də dayanmalıyıq. Ümumiyyətlə, şov verilişlər dayanmalıdır. Həqiqətən də qanımız bir, canımız bir olan qardaş Türkiyənin bərabərik. Telefon xəttində yenə tamaşaçımız var. Salam, belə kim? Salam, Çingiz bəy. Salam, salam. Eşidirəm sizi. Necəsiz? Belə, belə. Görürsünüz də. Hamı necə biz deyilə. Həmçə sizi öyrənmişik ki, belə verişlərdə deyəcülər. Elə bir, nə bilim, keçə gedər, yox. Başımız sağ olsun. Keçmiş olsun, keçmiş olsun. Həqiqətən də tezliklə səhər salamat xilas olsunlar oradan. Bizim qardaş bacılarımız ondan sonra eynimiz açılsın. Buyurun, eşidirik sizi. Mən dünəmlər də sizinlə danışdım. İstədim ki, zəhvuram sizdən özür istəyəm ki, mən ağladım da, bu gün ama sizin... Yadıma düşdünüz, yadıma düşdünüz, bəli. Ha, Ayda xanım. Ayda xanım, bilirəm. Bildim, bildim Ayda xanım, buyurun. Ha, üzr istəyirəm ki, mən dünən özümü saxlaya bilmədim, ağladım, fikrimi də çatdıra bilmədim. Nə bilim, ay, belə adam çox pis olur. İnanırsınız Allah haqqı, mən bir gecə səhər 6-ya qədər yatmamışam. Ağlamaqdan, əsəbdən, özüm, ürəyim də operasiya olunubdur, gözlərim də operasiya olunubdur. İnanın ki, mən dedim də uşağım, uşaqları mən görürəm. Əməliyyat olmuş. Ayda xanım, biri siz ağlamaq deyəndə ki, qardaşımız üçün ağlayırıq həqiqətən də, qardaş Türkiyə üçün ağlayırıq. Başa düşürəm, deyirəm, yəni özümü saxlaya bilmədim də, elə bir fikrimi çatdıramadım. O uşaqları mən gördükcə o qədər sarsılıram, o qədər öz dərdimi unuduram. O şeyləri mən görmüşəm, dedim, anası rəhmətə gedib, mən uşağı saxlayıram. O uşaqlar anasız, atasız, onunla neyinəcəklər? O qədər belə pis oluram ki, o qədər adam gördüyünü bilir də, Allah heç kəsin başına gətirməsin. Elədir, amin. Gördüyüm şeyi təsəvvür eləyə bilmirəm. Ona görə elə dedim, vurum, həm yenə başsağlığı verim bu qardaşlarımız üçün. Həm də sizdən deyim ki, mən dünənləri özümü saxlayamadım da belə. Nə bilim, insandır da, adam nə qədər daş ürəkli olmalısın. Başa düşürəm sizi.
Başa düşürəm, Ayda xanım. Çox sağ olun. Çox sağ olun zənginizə görə, minnətdaram. İnsanlar axın böyüdü, hətta telefonlarımız susmur. Bugün də ehsan yeməyimiz hazırdır. Allah Teala dualarımızı eşitsin, tez bir saatdə, tez bir məqamda. O hava soyuqdur, dağıntılı artıldı, qalan insanlar tez bir zamanda azad olsunlar inşallah. Tez onlara çatsın o xilas edicilər. Bugün ehsanı pişirməkdə bizə kömək eləyən Siyazən, birlişimizin baş sponsoru Siyazən Dadlı Toyuqlarına dərin təşəkkürümü bildirirəm. Eyni zamanda Siyazən Dadlı Toyuqları 1984-cü ildən bəri ağzınızın dadına uyğun məhsullar istehsal edir. İstehsal prosesində keyfiyyət, gigiyena qaydaları və üzü qibləyə halal kəsim normalarına xüsusi diqqət göstərdiyi üçün illərdir ki, hər kəsin sevimlisidir. Siyazən Dadlı Toyuqları keyfiyyət üzrə sertifikata, kəsim prosesində müasir standartlara, halallıq üzrə hər il yenilənən sertifikatlara sahibdir. Yeməklərinizin əvəz olunmaz dadı təbii ki, Siyazən Dadlı Toyuqlarıdır. Təşəkkür edirik. Eyni zamanda məhsullara görə Oba Marketimizə dərin təşəkkürümü bildirəm. Həqiqətən də çox böyük endirimlər var. Gedin Oba Marketdə həqiqətən də alış-veriş edin, bu endirimlərdən yararlanın. Və harika sponsorumuz var. Harika un makaronları və sponsorumuz həqiqətən də dərin təşəkkürümüzü bildirir ki, gözəl paketləri var, gözəl çeşidləri var həqiqətən də. Alın, bişirin, yeməklərinizi harika edin. Belə, bugünlük bu qədər deyirəm, əziz tamaşaçılar, siz həftənin 4-cü günü, cümə axşamı mən sizdən yavaş-yavaş ayrılıram. Birazdan Ehsan süfrəsinə komanda olaraq istəyirik, balaca bir müraciət eləyək. Orada dünyalarını dəyişənlərin yerləri cənnət olsun, qalanlara isə can sağlığı. Dualarımızı eləyək sadəcə bu cümə axşamı da, dualarımızı eləyək. Dualarımızı əsirgəməyək bir Azərbaycan xalqı kimi. Bilirəm ki, namaz qılan insanlarımız çoxdur. Hacılar, kərbəlayilər, məşədilər. Üzümü tuturam sizə. Böyük hörmətlə xahiş edirəm, hər namazda dualarımızı edin ki, oradan bacı qardaşlarımız səhər salama çıxsın. Öz dərdimiz yadımızdan çıxıb, həqiqətən də qardaş Türkiyənin dərdi ilə bu dəqiqə, həqiqətən də beynimiz, düşüncəmiz oradadır. Hüseyin, çox sağ ol, minnətdaram sənə. Təşəkkür edirəm, bu günləri gəldin, əziyyət və halal elə. Və bugünlük bu qədər, inşallah sabah növbəti gün, cümə günüdür, cümə günü inşallah. Yenə eyni saatda, eyni məqamda sizə deyim ki, əziz tamaşaçılar, tezliklə qardaş Türkiyə bu işlərdən azad oldu. Nuşican Azərbaycan, sağ olun, sağlıqla qalın. Məhz sabaha qədər 11-i yarısında inşallah sabah sizlərlə görüşmək ümidi ilə. Nuşican deyirəm Azərbaycan, eşq olsun. Qardaş Türkiyə, başımız sağ olsun. Siyazən Dadlı Toyuqların baş sponsorluğu ilə Nuşicana baxdınız.